Bəzən görürsən deyirlər ki, şəhidə niyə ağlayırıq, şəhidə niyə hüzünlənirik, qəm-kədər nə üçün? Şəhidlərimizi istər İslam şəhidləri olsun, İmam Hüseyin əleyhissalam ki, şəhidlər sərvəridir, şəhidlər ağasıdır. Elə şəhadət məktəbini bizə İslam təlqin eləyib, İslam bizə öyrədib, İslam bizə sevdiribdir, İmam Hüseyin əleyhissalam bizə şəhidliyi sevdiribdir. Və bəzən bu iradlar gəlir ki, İmam Hüseyin əleyhissalama niyə ağlayırsınız? Bu ümumi fonda şəhidə ağlamağın əleyhinədir. Bu fikir xətərli bir fikirdir, təhlükəli bir fikirdir ki, şəhidlərin unudulmasına yönəlik bir fikirdir. Biz hər zaman şəhidlərimizi xatırlayırıq. Məscidlərimizə baxsaq, möminlərimiz, həmd olsun Allah, hər namazlardan sonra şəhidlər üçün dua edilir, şəhidlər üçün xatırlanır. Bir çox şəhidlərimiz də vardı ki, elə məscidlərdən çıxıb getmişdilər. Mən bir dəfə bunu demişdim, yenə yadıma düşdü, xatırlatmaq istəyirəm. Ki, Bakı şəhərində xəstəxanaların birində idim, bir nəfər də qazi var idi. 50-lik dərəcəsi üçün gəlmişdi müraciət eləməyə. Elə o ilə həm söhbət olduq, biraz oturduq, söhbət elədik. Yaralanmışdı özü də döyüşdə. Bildi ki, mən ruhaniyəm, dindaram. Dedi, qardaş, mən elə oğlanlar gördüm ki, onlar əyilmək zadı yox idi onlarda. Onlar dik durub, ya Hüseyin deyib, düşmənin üstünə gedirdilər. Çığırırdıq üstlərinə ki, əyilin aşağı. Əyilin aşağı deyirlər, yox, biz buraya əyilmək üçün gəlməmişik, biz şəhadət şərbət içmək üçün gəlmişik, biz şəhid olmaq üçün gəlmişik. Belə bir insanları unutmaq mı olar?